Regionun tikinti sahəsindəki ən böyük tədbiri Xəzər İnşaat Həftəsində payı sərgi mövsümündə ağır texnika və avadanlıq istehsalçısı olan XCMC şirkətinin ölkəmizdəki rəsmi dilleri Promex Tech-də təmsil olunur. Sərgidə şirkətin ölkəyə gətirdiyi ağır texnika vasitələri də nümayiş etdirilir. Bugünləri ilk dəfə olaraq biz XCMC şirkəti olaraq rəsmi distributoru Azərbaycanda sərgidə iştirak edirik. Onu da vurğulayım ki, XCMC şirkəti Azərbaycanda ilk dəfə olaraq sərgidə iştirak edir. Və bizim əsas məqsədimiz iş yerlərin açılmasıdır və yeni ilin axırına qədər düşünürük ki, daha da 20 yeni iş yeri açılsın. Onunla yanaşı bizim şirkətimizin dünya reytingi üzrə 3-cü yerdə yer tutur, Çində 1-ci yerdədir və Rusiyada 1-ci yerdə sayılır. Bugünləri bir neçə texniki avadanlığımızı burada nümayiş elətdiririk və inanıram ki, Qarabağımızın yenidən qurulmasında bizim şirkətimizin də faydası olacaq. Daha ətraflı məlumatı isə şirkətin Xətai rayonu Fəvvarələr küçəsi 6 ünvanındakı ofisindən əldə edə bilərsiniz.